İftara toyuq çığırtması edirik. İlk öncə toyuğu kərə yağında qızardıram. Toyuğu qızardan arada soğanı lay-lay doğrayıram. Doğradığım soğanları qızartdığım toyuğun üzərinə əlavə edirəm. Üzərinə duzu əlavə edirəm. 15 dəqiqə soğanla ətimi bərabər biraz qovurdum. İndi üzərinə 1 stəkan suyu əlavə edirəm. Yarım saat vamxodda bişirəcəm. Soğanla toyuğumu qovurdum. Suyunu çox çəkdirmirəm ki, quru qalmasın deyə. Üzərinə 3 ədəd yumurtanı əlavə edirəm. Toyuq çığırtmamız hazırdır.